Hürmetli hemşirelerim, evvela hoş geldiniz, hemşirelerim. Bu soru havada burada dəmin çəkib gəldiyinizə görə fərqaçdan sizə təşəkkür edirəm. Bugünkü tədbirin keçirilməsində əsas məqsədim, bildiyiniz kimi mən Yeni Musavat qazetinin Nakhchivan bölgəmi oxuyuram. Başıma gələn olaylar zamanında sentyabr 2007-ci ildə demək olar ki, mənə verilən işgəncələrlə bağlı Azərbaycanın bütün orqanlarına müraciət etmişəm, yazılı şəkildə şikayətlərim olub. Bunun 4 ay keçməsinə baxmayaraq, heç bir demək olar ki, maraqlanan olmayıb, məktublarımıza cavab verilməyib. Sanki belə bir hadisə baş verməyib. Bundan əlavə mən belə bir fikirləşdim ki, sizlərin vasitəsilə, qəzet və informasiya agentliklərinin vasitəsilə bir daha Azərbaycan Dövlət Başçısı İlham Əliyevə və Nakhchivan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbova açıq məktubla müraciət edib. Nəzərinizə çatdırım ki, sırf jurnalist fəaliyyətimə görə 23 sentyabr 2007-ci il tarixdə mən Nakhchivan Emir Şəhəri rayon MT-nin əməkdaşları tərəfindən saxlanılmışam və bir neçə saat ərzində işgəncələrə məruz qalmışam. Hadisənin təfərrüatını sizə ünvanladığım 18 oktyabr 2007-ci tarixin müraciətində də əks etdirmişəm. Bundan sonra noyabr ayının əvvəllərində Azərbaycan Respublikasının və Nakhchivan Muxtar Respublikasının hüquq mühafizə orqanlarına və aidiyyatı üzrə bütün hüquqlar, qurumlara hüquqlarının bərpası məqsədi ilə müraciət eləmişəm. Lakin çox təəssüf olsun ki, nə siz, nə də digər səlahiyyətli şəxslər tərəfindən mənim müraciətim cavablandırılmayıb. Əvvəlki kimi mənim və ailəmin təhlükəsizliyinə təminat yoxdur. Mənə və ailəmə qarşı olan haqsızlıqların səbəbkarları qanun çərçivəsində cəzalandırılmayıb. Ailəmizə məxsus olan 20 sentyabr tarixdə qeyri-qanun olaraq sökülən ticarət və istimali yaşa obyektlərimiz bərpa edilməyib və nə qardaşlarıma məxsus olan 1.5 hektar torpaq sahəsərimizdən alınaraq geri qaytarılmayıb və mənim Nakhchivanda jurnalist fəaliyyətimi davam etdirmək üçün şərait və təminat yaradılmayıb. İşgəncələr və həbslər məni susdura bilməyən yerdə hakimiyyət ailəmi və qohumlarımı azlığa sürüşləməklə məni susdurmaq istəyirlər. Sizə açıq məktub göndərməyimin əsas məqsədi odur ki, qarşılaşdığım haqsızlıqların həll edilməsi üçün siyasi iradənizi nümayiş elətdirib, ailəmizə dəymiş maddi və mənəvi ziyanın ödənilməsi və mənim jurnalist kimi fəaliyyətimin bərpa edilməsini təmin edəsiniz. Əks halda, mən öz hüquqlarımın bərpası mənə və ailəmə dəyən qarşı olan haqsızlıqların aradan qaldırılması üçün yerli instansiya məhkəmələrinə müraciət edib və ondan sonra Avropa İnsan Hüquqları Məhkəməsindən müraciət etmək məcburiyyətində qalacağım. Açıq məktubuma oktyabrın 18-də göndərdiyi müraciətin əlavəsi sürətli də əlavə olunur. Hörmətlə, Hakim Eldostu Mehdiyev, 25-1-ci ay 2008-ci il. Babək Bəkir Rasimlə bizə gəlmişlər, yəni Şəhrir rayonuna dəvət olunmuşdu. Şəhrirdə olan o özbaşınalıqlarla, Nakhchivanda olan o özbaşınalıqlarla bağlı onlar bir reportaj hazırlamışdılar və aynı 7-ci sentyabrda Azad Radiosunda bu dünyaya çatdırılmışdı. Bundan qəzəblənən Nakhchivan Respublikasının hakimiyyəti 22 sentyabrda mən saat 5-də öz kəndimizdən xüsusi bir əməliyyat tərtib etməklə məni həbs elədi. Həm 22-də buraxıldım, 23-ü polisə dəvət olundum və polisdən 2 polis əməkdaşım üzümə diləndirməklə mənə 15 tutqa izbat xətalar məcəlləsinin 311-ci bəndi ilə mənə 15 tutqa həbs cəzası verildi. Həmin günü, bazar günü olmağına baxmayaraq, mənə heç bir həkim maneəsindən keçirmədilər və dərhal hakimin qərarını ayaq üstü qətlə məni çıxarandan sonra məni böyük bir təcrizxanasına yolladılar və orada mən olduğum müddətdə bilirsiniz ki, aclıq elan elədim 4 gün və o 4 gün müddətində Şəhrir rayon Nakhchivan Muxtar Respublikasının bütün hüquq mühafizə orqanları ora gələrək mənə işgəncələr vermək səni məhv eləyəcəyik, bu formada mənə təhdidlər elədilər
Nəhayət ki, sizlərin və diplomatik korpusların səyi nəticəsində Amerika səfirliyinin nümayəndəsi Rebecca Nosmuth, onun köməkçisi Nakhchivana və bizim evə şəxsən gəldiyi üçün məni heç bir qərar əsas göstərmədən 4 gündən sonra, yəni 11 gün həbsimə qalmış, zorla maşına verib evimə gəldim. Mən evə gələndə mənə və qardaşlarıma məxsus olan bütün obyektlərin dağıldığını gördüm. Müayinədən keçdim və qabırğanın, 7-ci qabırğanın qırılması müəyyən edildi. Sonra, demək olar, məndən evdə yatdığım müddətdə çox çalışdılar ki, məndən bazarlıq eləsinlər ki, sən gəl o azad sözün müdafiəsindən müxalifətdən əl çək, sənin üçün nəyə yaradarıq. Nəsə, bunlar məndən bu bazarlıq eləyə bilmədiklərinə, yəni mən bunların oyuna getmədiyimə görə başladılar mənim haqqımda bu yəni qara yaxmalara. Və mən Bakıya gəldim, Bakıda bir mətbuat konferansı keçirdim və bildirdim ki, mənim başıma belə bir oyunlar açılıb. Demək, həbsdən sonra, yəni mən azad edəndən sonra başladılar bizim ailəmizə, yəni bugünkü mətbuat konferansını keçirtməkdə əsas məqsəd. Demək, bildirim ki, qardaşlarıma məxsus olan və mənə məxsus olan 1 hektar yarım torpaq sahəmi dağımızdan alınır. Və başqa bir rayon mərkəzinin icra operatının rəhbərinin sifarişi ilə başqa bir şirkətə verilib və əkilib. Yəni, bizdən alıblar onu. Çox azına zaxlı və belə, necə deyim, cığız əməllərə gedirlər. Bizim kəndimiz qazlaşır. Bir məhlədə mən yaşadığım üçün o məhlənin qazı çəkilməyib. Yazda saxlanılıb ki, orada mən Musavat qədədiyim biri yaşadığına görə o məhləyə qaz verilmiş. Balaca qardaşımın 5 oğlu var, hamısı məktəblidir, bir əşkərdir, yeni qutarıb. Onu dizələ fabriklərin dağıdandan sonra ona bir unvanlı sosial yardım hazırladılar, deyilər, yəni bilmədən. 2 ay alandan sonra bildirək ki, mənim qardaşımdır, onu ondan məhrum elədilər. Yəni, çox azınacaqlı bir durumdur bizim ailəmiz üçün. Ona görə mən məcbur qalıb bir daha Respublika rəhbərliyinə və Nakhchivan rəhbərliyinə müraciət edirəm ki, bizim pozlan hüquqlarımız bizə dəyən maddi mənəvi ziyan ödənilsin. Yəni, Nakhchivanda mənim azad sözü müdafiə eləməyim üçün, jurnalist fəaliyyətimi davam elətdirməyim üçün şərait yaratsın. Əks təqdirdə mən məcbur qalıb, yəni, üzünə də yazıram burada, deməli, Azərbaycan məhkəmələrindən, yerli instansiya məhkəmələrindən ta Avropa məhkəməsinə qədər müraciət edəcəm ki, ta artıq bizim yaşama haqqımız Nakhchivanda yoxdur. Deyək ki, mənim iki qardaşım da məndən başqa Nakhchivanda yaşayırlar. Onlar başa köçmək istəyirlər, məcburiyyətdən götürüşəmdə işləmirlər. Onlar üçün Nakhchivandan Bakıya yük maşınları gəlir, veş gətirirlər, evlər gətirirlər. MTN şöbəsinin qeyri-rəsmi deyək. Hamısı bir gün çağırılıb və o sürücülərə tapşırılıb ki, bu ailənin veşi evləri Bakıya daşınmayacaq. Bununla bildirmək istəyirəm ki, yəni bütün o qırmaqla, döyməklə məni sındıra bilməyiblər. Əlatıqlar indi bu vasitələrə ki, məni necə deyim axı, acıdığa çəksinlər, belə deyək də, ən o axırıncı cəzadır. Yəni, bizim ailəmizdə dövlətdən heç bir yardım, heç bir mənaq gəlmir. Yaşayışımız o ticarət obyektlərindən idi, ondan da hamı səhərimizdən aldı. Müraciət hazırlamışam açıq məktub formasında. Sizlərdən də xahişim odur ki, yəni bunu öz qəzetinizdə və yaxud agentliklərdən dünyaya bütün hər yerə çatdırılsın ki, yəni mənim artıq çıxış yolum qalmayıb.